Belə bir integral verilib, bu integralı hesablayaq. Deməli bu integralı hesablamaqdan ötürü mən ilk öncə nə edirəm? İnteqralı ifadəyə baxıram. Burada 1 bölünsün x plus 1, bir də x kvadrat plus 1 ifadəsi var ki, mən onu 2 kəsirin cəmi şəklində yaza bilərəm. Onu edirəm. Deməli, mən 1 bölünsün x plus 1, burusun x kvadrat plus 1-i mən nə edirəm? 2 kəsirin cəmi şəklində yazırım. Birin məxrəci olsun x plus 1, birin də məxrəci olsun x kvadrat plus 1 şəklində olsun. Onda burada ola, bura A gerildi, bu da olsun B plus plus C. A, B və C sabitlərini buradan tapaq. Deməli, nə edirik? Sürət 1-dir, məxrəclər eynidir, hər tərəfdən getdi, qaldı 1, bərabərdir. Nə edirəm? Bundan orta məxrəci getirirəm, A-nı vururam, x kvadrat plus 1-ə edir. A, x kvadrat plus A. Plus. B, x plus 1-i də vururam, B, x plus C-yə. Nə edir? B x kvadratı plus B x plus C x plus C. İndi qruplaşdırıram. X kvadratların bir baxıram. Yəni 1 bərabərdir. Yenə 1 bərabərdir. A topla B x kvadratı plus x-ların əmsallarını bir toplayıram. Bir qruplaşdırıram. Plus yerdə qaldı A və C-nin cəmi. Baxırıq, bərabərliyin sol tərəfi 1-dir, sabitdir. Sağ tərəfində də eyni şeyləri yetirməkdən ötürü. Yəni, A plus B cəmi, onda nəyə bərabər olmalıdır? Bu, 0 olmalıdır. B plus C cəmi, bu da 0-a bərabər olmalıdır. A plus C cəmi, nəyə bərabər olmalıdır? 1-ə bərabər olmalıdır. Belə bir sistem təmini əmələ gəlir ki, mən buradan tapa bilərəm ki, yəni birinci ilə ikincinin fərqini tapsam, ikisinin fərqini tapsam nə alaram? A minus C 0-a bərabərdir. Digər tərəfdən də A plus C-miz nə verib? Bizə 1 verir. Buradan da mən toplasam, A-nı alaram. Axbar toplasam. A-nı alaram 2-də 1. Buradan onda artıq B-ni taparam. B-miz mənfi 2-də 1 imiş. C-miz onda nə imiş? 2-də 1. 2-də 1 imiş. Deməli, mən 1 bölünsün x plus 1 vurulsun x kvadrat plus 1-i mən eyni zamanda necə yaza bilərəm? X plus 1 üzərində 2-də 1 plus B-miz nədir? Mənfi 2-də 1 mənfi 2-də 1 x plus C-miz 2-də 1-dir, bölünsün x kvadratı plus 1. Və yaxud da mən bunu neyirəm? Hamısından 2-də 1-i ümumi çıxardaram. Qalar nə? Böyük mötəzi daxilində x plus 1 çıxılsın. Artıq burada bir mənfini də çıxardaram. X minus 1 bölünsün x kvadratı plus 1 şəklində yazaram. Və yaxud da bu 1-i də ataram buradan. Neyirəm? Plus 1 bölünsün x kvadratı plus 1 şəklində yaza bilərəm. Yaza bilərəm. İndi bu, bunun yerinə, bunu getirib yazsam integralımızın yerinə nə almış olaraq? Verilmiş integralımız 2-də 1 sabitdir, keçirdim qarşıya. İnteqral 0-dan sonsuzluğa kimi. İndi artdan yes, x-ı vururam bir dəfə 1 bölünsün x plus 1-ə. Artdan yes. X bölünsün x plus 1 dx indi iki, bir dəfə artdan x-ı vuraram bu ifadəyə 2-də 1-imiz var idi qarşıda çıxarım 2-də 1 integral 0-dan sonsuzluğa artdan y-i vurdum bu ifadəyə ifadəyə plus 2-də 1 yəni artdan y-i vuraram bu ifadəyə 0-dan sonsuzluğa yenə 2-də 1 qarşıda olmaq şərti ilə artdan y x bölünsün bu ifadə bu hissəni pozum
Deməli, verilmiş integralımız bu 3 integralın cəminə bərabərdir. 3 integralın cəminə bərabərdir. Bu da bərabərdir. Neyirəm? İlk öncə bu 2 integralı, bir-bir bu integralları baxaq. Deməli, hissə-hissə integralamanı tətbiq edirəm birinci integralımıza. Birinci integralımıza hissə-hissə integralını nə şəkildə tətbiq edirəm? Deməli, arctangens x-a, arctangens x-a mən u deyərəm. Onda du-muz nə olar? Dx bölünsün, x kvadratı plus 1. Dv-miz olsun, yerdə qalan dx bölünsün, x plus 1. 1 olsun. Mən buradan alaram ki, v-miz nəymiş? Onda ln x plus 1 imiş. Hissə-hissə integralını birinci integralımıza tətbiq eləsək, nə almış olaram? 2-də 1 sabitdir, qarşıya yazaram, böyük mötərizə daxilində. UV, yəni arctangens x vurulsun, V-miz elin x plus 1-dir, sərətlərimiz 0-dan sonsuz olar kimi, minus integral V, du. İnteqral 0-dan sonsuz olar, sərətlərimiz uyğun olaraq, V-miz elin x plus 1 bölünsün, D-muz da x kvadratı plus 1, burada da bir dx var. Bunu bu şəkildə yazsın. Çıxılsın 2-də 1. Yenə böyük mötərizə açırıq. Burada hissə-hissə integralını tətbiq edir. Yenə arctangens x-a u deyərəm. D-muz x kvadratı plus 1-dir. D-v-mizi bu səfər deyərəm x bölünsün, x kvadratı plus 1. Onda v-miz nəyə bərabər olar? V-miz onda olar 2-də 1. Elin x kvadratı plus 1 olar. Bunu da gətirməyində bu hissə-hissə integralını bu integrala tətbiq eləsək, nə almış olaraq? U, V 2-də 1 sabitdir. Yazsın qarşıda. Arctangens x vurulsun. Elin x kvadratı plus 1 sərətlərimiz 0-dan sonsuzluğa çıxılsın. İnteqral V, D, U. V, D, U. 2-də 1 sabit olduğunu yenə çıxartdım qarşıya. İnteqral 0-dan sonsuzluğa. Elin x kvadratı plus 1 bölünsün. D-umuz da x kvadratı plus 1 dx. Plus. Keçək 3-cü integralımız. 3-cü integrala baxanda bu bizə məlumdur ki, 3-cü integral nə? İnteqralda ifadə verilib. Arctangens x bölünsün x kvadratı plus 1. Mən arctangens x-a u deyərəm. Görürüm ki, du-muz da x kvadratı dx bölünsün x kvadratı plus 1. Deməli, bunun integralı bizə nəyə verir? 2-də 1 arctangensin kvadratı x verir. Burada da bir 2-də 1 var idi, ona görə yazılıb 4-də 1 arctangens x-ın kvadratı. Sərətlərimiz də 0-dan sonsuzluğa kimi bərabərdir. Hər ikisində almış ifadədə, hər ikisində 2-də 1 sabitdir bunların hər bu iki ifadədə. 2-də 1 sabitdir. Ümumi qarşıya çıxardıram, böyük mötərizə daxilində yazıram, böyük mötərizə daxilində. Bu ifadə birbaşa olaraq mən burada sərətləri qoymuram, ona görə ki, indi görəsiniz. Sonsuzluq qoysam, elən sonsuzluğunuzu onun cavabını bilməyiz. İndi nə edir? Deməli, bu ifadə arctangens x vurusun elin x plus 1 sıfırdan sonsuzluğa çıxılsın. Buradaki burada da bir 2-də 1 var idi. 2-də 1 arctangens x elin x kvadratı plus 1 sıfırdan sonsuzluğa. Mən bu 2-də 1-i pozaram buradan. Nəyəyərəm? Keçirəm onun daxilinə. Bunu yazaram bu şəkildə. Elin kök altında x kvadratı plus 1 yazaram. Yaza bilərəm. Sonra keçək indi bunları, bu inteqralları bir-bir yazaq. Minus bu inteqral, verilmiş inteqralımız, inteqral 0-dan sonsuzluğa elin x plus 1 bölünsün x kvadratı plus 1 dx. Şəkildə yazaram. Çıxılsın. Hər ikisindən 2-də 1-i çıxarmışım qarşıya. Burada bir mənfi, burada bir mənfi elədi müsbət. Müsbət, plus, plus 2-də 1. İnteqral 0-dan sonsuzluğa
Elin x kvadratı plus 1 bölünsün x kvadratı plus 1 dx. Bölüm ötürüzden bağlayaq plus bu ifadədir. Burada indi x'in yerine sonsuzu getirib yazsam. Pi bölü 2 eləyər bu ifadə, pi bölü 2'nin kvadratı eləyər, pi kvadratı bölü 4 eləyər. Burada bir 4 var, eləyər 16. Pi kvadratı bölü 16. X'in yerine de 0 yazsam, 0 eləyir, onca nəzərə alınır. Qaldı pi kvadratı bölü 16. Bu da bərabərdir. Yenə bunu yazırıb. 2-də 1 sabitdir, bölüm ötürüzü daxilində. Hər bu iki ifadədə arxdan gəsi x sabit olduğuna görə mən oxşar eyni olduğuna görə çıxartdım kənara. Arxdan gəsi x yazdım. Ln x plus 1 minus ln kök altında x kvadratı plus 1. Loqaritmanın tərifindən istifadə edib, ikisinin mən arasında mənfidir. Necə bir-birinə kəsildirir? Bölmə olur. X plus 1 bölünsün kökün altında x kvadratı plus 1. İnteqral sərhədlərimiz artı sıfırdan sonsuzluğa kimi olduğunu qeyd edirik. Çıxaq bu inteqral. Bu inteqralı həll eləməkdən ötürü nə edirik? Deməli, mən burada x-in əvəzində nə yazıram? Tangens 1 y qeyd edirik. X-də tangens y desəm, verilmiş inteqralımız nə şəkildə olar? 0-dan yenə 0 olacaq. Sonsuzluq y-imiz pi bölü 2 olduğu da alır. Ln tangens y plus 1 x kvadratı plus 1, yəni tangens kvadratı y plus 1 bizə verir. 1 bölü kosinus kvadratı y dx-imiz de bir bölünsün kosinus kvadratı y-dir. Onlar bir-birinə ixtisar edildi. Qaldı elə tangens ln tangens y plus 1 dy qalır. Plus bu ifadəyə baxaq. Yenə burada 2-də 1. Yenə bu x-in əvəzinə tangens y demişik. Burada da gətirib tətbiq edilmiş olsa yenə inteqralımız nə şəkildə olar? 0-dan pi bölü 2-yə kimi ln alaraq ln tangens kvadratı, yəni 1 bölünsün kosinus kvadratı y dy almış olay. Bunu da bağladım, plus pi kvadratı böl 16 qeyd edirəm. Və s. İndi baxaq. İndi burada x-in əvəzinə sonsuzluğu yazsam, ln burada x plus 1 bölünsün x kvadratı plus 1. Hər tərəfi mən x-ə bölərəm. Bu ifadəni də x-ə bölərəm. Bu ifadəni də x-ə bölərəm. Nə qalar? Burada alınar ln 1 plus 1 bölü x qalar bölünsün kökün altında 1 plus 1 bölünsün x kvadratı. X sonsuzluğa yaxınlaşdığı zaman, x sonsuzluğa yaxınlaşdığı zaman bu ifadələr 0-a yaxınlaşır. 0-a yaxınlaşır. Elə qalır ln 1. Bu ifadəmizin cavabı edir ln 1. Ln 1-imizdə 0 olduğuna görə ümumi bu ifadədə getdi 0-a. X-in yerinə də 0 yazsam, artıq 0, 0 olduğuna görə bu ifadəyə baxın. Getdi 0. Bu hissəni pozaq. Yerdə nə qalır? 2-də 1, burada mənfi var. Yazdım. Mənfi 2-də 1. Mənfi 2-də 1. Yerdə nə qalır? İnteqral 0-dan pi bölü 2-yə kimi ln tangens y plus 1-i nə şəkildə yazıram? Tangens y bilir ki sinus y bölünsün kosinus y-dir. Ona görə bunu yazıram. Sinus y orta mərkəzi yetirirəm. Kosinus y minus ln kosinus y dy şəkildə yazar. Bu ifadə. Plus 2-də 1, burada da 2-də 1, 4-də 1, 4-də 1. Burada nə çıxır? 1 mənfi çıxır qarşıya, bir də 2 çıxır qarşıya. Mənfi 2 çıxdı. Orada da 4-də 1 var idi, elədi mənfi 2-də 1. Mənfi 2-də 1, inteqral 0-dan pi bölü 2-yə kimi ln kosinus y-dy qaldı. Plus, yenə pi kvadratı, plus pi kvadratı böl 16 qaldı. Bu da bərabərdir.
nedir indi? Mənfi 2 də 1 oldu. Kimi qalsın? İnteqral 0-dan pi böl 2-yə kimi. Sinüs y plus kosinüs y. Bunu mən bu şəkildə qeyd edə bilərəm. R-in kökün altında 2. 1 böl kök altında 2-yə vuraram. Kök altında 2-yə vuraram və bölərəm. Bu ifadəni yazaram R-in kosinüs x minus pi böl 4. Qeyd edə bilərəm. X termi y. Y-i ifadə edirəm. Y minus pi böl 4 şəkildə qeyd elədim. D-Y şəkildə yazaram, çıxaram. Mənfi 2-də 1, burada da mənfisi var. Belə də müsbət 2-də 1. İnteqral 0-dan pi böl 2-yə kimi. L-in kosinus Y-D-Y. Çıxılsın bu ifadə. 2-də 1. L-in kosinus Y-D-Y plus pi kvadratı böl 16. Da bərabər. Bu sənət oza. Nə qaldı? İndi baxaq. Burada 2-də 1 elən kosinüsü girik. Burada integral var. 0-dan pi bölü 2-yə kimi. Hər ikisi eyni olduğuna görə bunlar getdi. İslah oldu, qaldı. Nə integralımız nəyə bərabər oldu? Son nəticə olaraq mənfi 2-də 1. İnteqral 0-dan pi bölü 2-yə kimi. R-in kök altında 2. Kosinus y minus pi bölü 4. D-y plus pi kvadratı böl 16 qalır. İndi bunu hesablayaq. Nədir indi? Ln AB biz bilirik ki, loqaritmin tərəfindən bunu yazaraq. Ln A plus ln B şəkildə yaza bilərik. Ona görə mənfi 2-də 1. Ln kök altında 2 sabit olduğuna görə çıxartdım qarşıya. D-y-imizdən y çıxır. Burada da pi böl 2-si var idi. Bunu yazdım bu şəkildə. Plus idi, mənfi 2-də 1-də var, minus 2-də 1 integral 0-dan pi böl 4-də pi böl 2-yə kimi ln kosinus y minus pi böl 4 dy plus pi kvadratı böl 16. Bu da bərabərdir. Bunu sadələşdirir. Buradan 2-də 1 çıxdı qarşıya. 4 də var burada, elədi mənfi 8-də pi ln 2 qaldı. Minus 2-də 1 integral. Nə edirəm? Burada y minus pi bölü 4-də 4-də 1 z deyirəm. Onda sərhədlərimiz nə şəkildə olur? Aşağı sərhədimiz y-in yerinə 0 yazsam mənfi pi bölü 4 edir. Yuxarı sərhədimiz pi bölü 2 yazsam müsbət pi bölü 4 edir. Pi bölü 4 edir. Yerdə nə qalar? İnteqral altı ifadə ln kosinus z d z qalar. Plus pi kvadratı böl 16. Bu da bərabərdir. Mənfi pi bölü 8 ln 2 olduğu kimi qalsın. Mənfi pi bölü 4-dən pi bölü 4-də. İnteqral altı ifadəmiz cüt funksiya olduğuna görə bu 2 dənə 0-dan pi bölü 4-ə kimidir. Burada da 1 mənfi 2-də 1 var idi. Mənfi 2-lər getdi, qaldı integral 0-dan pi bölü 4-ə kimi. Pi bölü 4-ə kimi. Ln kosinus z d z qaldı. Plus pi kvadratı bölü 16. Böl 16. Bu da bərabərdir. Mənfi pi böl 8 ln 2 olduğu kimi qalsın minus. Bu integral bizim mən əvvəlki izahlarında bildirmişəm. Açıqlama bölməsindən qeyd edəcəm. Bildirişdən də gəlib baxa bilərsiniz bunun izahına. Bizə məlumdur ki, bu integralımızın cavabı nə verir? Mənfi pi böl 4 ln 2 plus 2 də 1 c katalan sabitini verir. Onun izahına yəni digər elədiyim üçün girib baxmaq olar.
bakabilirsiniz YouTube kanalına. Kaldı Pico artık böyle 16. İndi mənfini atıram, mötərizini atsam mənfi pi böl 8 elin 2 plus pi böl 4 elin 2. Buradan nə alırım? Eğer pi böl 8 elin 2 mənfi 2-də 1 c katalan sabiti və pi kvadratı böl 16. Deməli, verilmiş integralımızın cavabı bundan ibarətdir. Yəni, həqiqətən də verilmiş integralımız pi böl 8 elin 2 minus 2-də 1 c katalan sabiti plus pi kvadratı böl 16-ya bərabərdir. Bu qədər.